Zaqatalada fərdi yaşayış evi yanıb, evin yanması nəticəsində 92 yaşlı qadın xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Səhər saatlarında Zaqatala rayonu İmam Şamil küçəsindəki fərdi yaşayış evlərinin birində 92 yaşlı Ayşə Məmmədovanın özünə məxsus yaşayış evində qaz sobasını yandırmaq istəyən zaman anidən yanğınla müşahidə olunan partlayış baş verib. Yanğın nəticəsində Ayşə Məmmədova müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Qadın Zaqatala rayonu mərkəzi xəstəxanasına yerləşdirilib. Onun müayinə zamanı vəziyyəti olduqca ağır, gövdənin ön və arxa divarlarının hər iki yuxarı ətrafların və hər iki budun ikinci, üçüncü dərəcəli alov ilə termiki yanığı diagnozu müəyyənləşdirilmişdir. Yaralar cərrahi işlənib, aseptik sağı bağlanılıb, ilkin tibbi yardım göstərilib, xəstəyə sonraki müalicə üçün Bakı şəhərinə göndərilməsi planlaşdırılır. Hal-hazırda xəstənin müayinə və müalicəsi Zaqatala rayon mərkəzi xəstəxanasında aparılır. Qadının evdə tək yaşadığı bildirilir.